Azərbaycan vətən müharibəsində Xocalı soyqırımı qurbanlarının intiqamını döyüş meydanında aldı. 44 gün davam edən 2-ci Qarabağ müharibəsində Ermənistan ordusu darmadağın edildi, Azərbaycanın tarixi torpaqları işğalçılardan azad olundu və Xocalı qurbanlarının qanı yerdə qalmadı. Biz sadəcə olaraq hər il Xocalı hadisəsi və Xocalı il dönümündə çox təəssüf hissi ilə biz bu hadisələri qeyd edirdik. Həm bir tərəfdən Azərbaycan tarixində belə hadisənin olması ilə bağlı, digər bir tərəfdən soydaşlarımızın bu hadisələrə məruz qalması ilə bağlı. Əgər biz tamamilə başqa bir əhval-ruhiyyədə qeyd ediriksə, amma 29 ildən sonra bu günləri biz Xocalı hadisələrini tamamilə başqa bir əhval-ruhiyyədə qeyd edirik. Çünki biz 44 günlük müharibə nəticəsində nəinki Xocalıda, eyni zamanda Qarabağ uğrunda, Azərbaycanın azadlığı uğrunda, istiqlaliyyəti uğrunda, Azərbaycanın ərazi bütövlüyü uğrunda şəhid etmiş insanların demək olar ki, hamısının qisası alınıb düşmənlər. Yəni biz nəzərə alsaq ki, ermənilər bizə qarşı çox böyük soyqırım hadisəsi törətmişdi. Bu soyqırım hadisəsinin əgər episentri Xocalı şəhəri isə, amma bunun mənası Azərbaycan xalqını qorxutmaq, Azərbaycan xalqının Dağlıq Qarabağdan və onun ətrafındakı olan rayonlardan belə deyək, gözünü çəkmək, əlini kəsmək məqsədi daşıyırdısa, biz 44 günlük müharibənin nəticələrinə baxanda görürük ki, ermənilər buna nail ola bilmədilər. Düzdür, Xocalı hadisəsini törətdilər, bizim vətəndaşları qətlam elədilər, uşaqlara, qocalara rəhm etmədilər. Azərbaycan tarixinə faciələr dolu bir hadisənin yazılmasına nail ola bildilərsə, amma əsas məqsədlərindən biri o idi ki, Azərbaycan xalqının iradəsini qırmaq, Azərbaycan xalqını qorxutmaq, Azərbaycan xalqının Qarabağdan və işğal altında olan rayonların geri qaytarılması ümidlərini puça yendirməklə bağlı atdığı adımlara nail ola bilmədilər. Bunun əsas vacib məqamlarından biri isə 44 günlük müharibə nəticəsində biz işğal altında olan torpaqların hamısını geri ala bildik. Erməni cinayətkarlarını, erməni terroristlərini Azərbaycanın ərazisindən qova bildik. Erməni vandalizmi deyilən bir məsələyə Azərbaycan torpaqlarına axır ki, son qoya bildik və erməni Azərbaycanın torpaqlarının işğalının son qoyulması, Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması isə bütövlükdə istər Xocalı hadisəsilə bağlı, istər digər Azərbaycanın ərazilərində ermənilər tərəfindən şəhid edilmiş insanların qanlarının alınmasına gətirib çıxartdı ki, bu da bugün Azərbaycan xalqı bunun çox böyük ehtiramla qeyd edir. Yəni biz artıq istiqlaliyyətini əldə etmiş, müstəqilliyini əldə etmiş, ərazi bütövlüyünü tamamilə bütövləşdirmiş, işğal altında olan torpaqları tamamilə işğaldan azad etmiş bir xalq kimi artıq formalaşmışıq